Gürcistanın birinci kanalı daha yeni bir layihəyə başlayır və cəmiyyətə imkan verir ki, reportör vətəndaşlar olsunlar. Bir TV reporter də qeydiyyatdan keçdikdən sonra applikasiya hər kəs üçün açıq və əl çatan olacaq. Vətəndaşlara unikal şans verilir ki, qeyd olmuş applikasiya üçün maraqlı video, foto şəkil və tekstual materiallar göndərsinlər və birinci kanalın komandasının üzvləri olsunlar. Materiallar reportör vətəndaşın applikasiyasından əlavə xüsusi yaradılmış saytda və Gürcistanın birinci kanalının əsas web portalı 1tv.cdə yerləşdiriləcək. İstənilən vətəndaş istənilən məlumatı ötürə bilər və hər şey hər hansı filtr olmadan yerləşdiriləcək. Haradasa ekologiya problemi ola bilər, haradasa sosial və siyasi problemlər. Telefonu olan istənilən vətəndaş ki, bu gündə hər kəsin telefonu var, anında məlumatı bütün Gürcistana çatdıra bilər. Həmin materialın istifadəçisi sadəcə birinci kanal deyil, eləcə də istənilən informasiya vasitəsi olacaq. Fikrimcə, bu demokratizasiya prosesinə daha da imkan yaradacaq. Applikasiya Android, eləcə də Apple tipli mobil telefonlar üçün əl çatandır. Gürcistanın ən böyük portalında şəxsi profil açmaq üçün applikasiyanı yükləmək, qeydiyyatdan keçmək, avtorizasiya və materialı göndərmək lazımdır ki, nəticədə qeyd olmuş materialın müzakirəsi başlayacaq. Materialı applikasiyada yerləşdirdikdən sonra sizin mobil telefonunuza mətnli bildiriş gələcək ki, material əlavə olunub. Bilirik ki, hadisəni çatdırmaq stili çox dəyişir. Məsələn, hər bir vətəndaş artıq jurnalist oldu və tez-tez sual eşidilir ki, media azaddırmı? Məhz belə layihələrlə düşünürük ki, bizim media azadlığı tamamilə sabit olur. Buna görə də bütün jurnalistləri və sadəcə jurnalistləri deyil, hər kəsi bu layihəyə qoşulmağa səsləyirik. Materialın yayımlanması qaydalarına əsasən materialın başlığı, məqalə və ya videonun məzmununa müvafiq olmalı və həmçinin hekayə kimi o da gürcü dilində təqdim olunmalıdır. İstisna sadəcə xarici başlıq və sitat halında yol verilə bilər. Multimedia kontentinin maksimal sayı 300 MB, mətnin isə 500 simvoldur. Video və ya foto üfüqi şəkildə çəkilməlidir. İstək halında materialın müəllifinin konfidensiallığı sərt şəkildə qorunmuş olacaq. Biz birinci kanalla bərabər 1TV reportörünün texniki realizasiyasını həyata keçirdik. Konsepsiya və dizayn kimi proses ümumilikdə maraqlı idi. Həmçinin müəyyən dərəcədə texnoloji və funksional çətinliklər var idi. Çalışırdıq ki, mümkün qədər applikasiya istifadəçi üçün sadə olsun və fikrimcə bu bizdə alındı. Reportör vətəndaş layihəsi insanlara unikal şans verir ki, reportör vətəndaşlar olsunlar. Vətəndaş hərəkatının formalaşmasına, ölkənin inkişafına öz töhfələrini versinlər. Həmçinin istisna etmirəm ki, istənilən şəxs elə bir məhsul, elə bir kontent yaratsın ki, hər hansı televiziyanın meneceri bununla maraqlansın və o artıq tam dəyərli jurnalist və həmin konkret televiziyanın reportörü olsun. Yeni applikasiyanın yüklənməsi artıq mümkündür. Qeydiyyatdan keçin və reportör vətəndaşlar olun.